Cinayet işində təqsirləndirilən şəxsə hökm oxunması məhkəmə baxışının son mərhələsidir. Amma Sənay Yağmur işində hökmün elan olunması həftələrdir ki, təxirə salınır. Bu təxirə salınma hansı hallarda və maksimum neçə dəfə ola bilər? Təxirə salınmadan sui-istifadə olunursa, onda tərəflər hansı addımlar atmalıdır? İzah edirik. Feminist fəal Sənay Yağmura qarşı cinsi zorakılıqla bağlı yanvar ayından etibarən davam edən məhkəmədə hökmün elanı gözlənilir. Lakin bir neçə həftədir ki, hökmün elan olunması təqsirləndirilən şəxsin səhhətinə və ya müdafiəçinin məhkəməyə gəlməməyinə görə təxirə salınır. Onların iştirakı ona görə vacibdir ki, qanunvericiliyə görə təqsirləndirilən şəxs son sözünü deməli və müdafiəçi çıxış etməlidir. Yalnız bundan sonra hökm oxuna bilər. Qanunvericilik müəyyən səbəblərdən məhkəmənin təxirə salınmasına da icazə verir, amma bunun müxtəlif əsasları var. Təqsirləndirilən şəxs və ya müdafiəçi üzürlü və ya özürsüz səbəbdən məhkəmədə iştirak etməyə bilər, amma bununla bağlı əvvəlcədən məlumat verilməlidir. Vəkillərin ikinci dəfə gəlməməsinin səbəbi nə idi bilmirəm. Yəni bu açıqlanmalı. İşə, yəni normal şəkildə baxan hakim bu üzürlü səhvləri ciddi-ciddi araşdırmalıdır. Əgər qənaətə gəlsək üzürlü səhv məsələsindən sui-istifadə olunur, bu halda həmin vəkillər barədə vəkillər kollegiyasına şikayət etməlidir ki, onların cərimələnməsi məsələsini, məhkəmə cərimələri var, onları nəzərdən keçirə bilər. Amma əsas məsələ odur ki, kollegiyaya bu barədə də şikayət verə bilər ki, intizam məsuliyyətinə cəlb edilsin. Qanunvericilikdə məhkəmədə üzürlü səbəbdən iştirak etməməyin say məhdudiyyəti yoxdur. Yalnız vəkilə münasibətdə məhdudiyyət odur ki, əgər o məhkəmə baxışı gedişində ardıcıl olaraq 10 gündən artıq iştirak edə bilmirsə, bu zaman hakim yeni müdafiəçi seçilməyini təklif edir. Burada təqsirləndirilən şəxsin də bu təkliflə razılaşmağı vacibdir. Əgər vəkil dəyişdirilərsə, o zaman yeni vəkilin bütün iş materialları ilə tanışlığı da əlavə vaxt aparacaq. Sənay Yağmurun işi ilə bağlı məhkəmədə hökmün elan olunması indiyə qədər azı 5 dəfə təxirə salınıb və bu ənənəvi hal deyil. Səməd Rəhəmlinin sözlərinə görə ümumi təcrübədə məhkəmə bu qədər uzun müddət gözləməməli və indiyə qədər məhkəmə baxışını yekunlaşdırmalı idi. Sənay Yağmurun vəkili Zibeydə Zəkəriyayeva indiyə qədər onlara təqsirləndirilən şəxsin vəkillərinin məhkəmədə iştirak etməməyinin səbəbləri barədə məlumat verilmədiyini deyir. Sənay üçün artıq belə deyim, əlavə travmalar yaradır. Yəni, bu həssas mövzunun yekunlaşması, ədalətli məhkəmə qərarının çıxmasını gözləyə-gözləyə, həm də əlavə, belə deyim də, bir növ işgəncəyə məruz qalır Sənay tezdən. Bu məhkəmənin hökmü çıxmadıqca bu proseslər uzanır və bu zərər çəkmiş şəxsə əlavə travmalar yaradır. Qanunvericiliyə görə mövcud vəziyyətlə bağlı məhkəmə hüquqşünasına müraciət etmək olar. Sənay Yağmurun anası Zümrüd Yağmur məhkəmənin süni şəkildə uzadıldığını əsas gətirərək ombudsman aparatına və məhkəmə hüquqşünasına müraciət edib. Qanunvericilik bunu çox rahat tənzimləyir. Əgər süni sürətdə uzatmağa çalışırsa, məhkəmə artıq onların məhkəmə təxirə salınsın sözlərini nəzərə almamalıdır və son sözü dinləyib məhkəmə hökmünü elan etməlidir. Zibeydə Zəkəriyayeva deyir ki, ittiham aktı əsasında məhkəmə istintaqı, şahidlərin dindirilməsi artıq yekunlaşıb. Buna görə də hökmün elan olunmasının uzadılmasının təqsirləndirilən şəxsə hər hansı bir faydası yoxdur.